Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsinin əməkdaşları Telegram sosial şəbəkəsində fəaliyyət göstərən anonim kanallarda azyaşlılara məxsus pornoqrafik məzmunlu video materialların yayılması və onlayn yolla satılması hallarına qarşı əməliyyatlar keçirib. Tədbir zamanı həmin kanalların adminləri, şərti adları Arif Muradov və Fərid Süleymanov olan 2 nəfər kiberpolis tərəfindən saxlanılıb. Araşdırma zamanı məlum olub ki, saxlanılanlar Telegram sosial şəbəkəsində kanallar yaradaraq həmin profillərdə azyaşlıların iştirakı ilə çəkilmiş video materialların paylaşılmasını və onlayn satışını həyata keçiriblər. Saxlanılan şəxslər pornoqrafik videoları satarkən müxtəlif insanların adına olan bank kartlarından istifadə ediblər. Onlar kartlarda toplanan pul vəsaitlərini sonradan nağdlaşdırıblar. Aşkar olunan faktlarla bağlı araşdırmalar davam etdirilir. Bir daha sosial şəbəkə istifadəçilərinin nəzərinə çatdırırıq ki, azyaşlıların iştirakı ilə qeydə alınan və cəmiyyətdə mövcud olan etik davranış qaydalarına zidd hərəkətləri özündə əks etdirən video görüntülərin yayımı və satışı cinayət məsuliyyəti yaradır. Bu məzmunlu videoların yayımı və satışına qarşı əməliyyat texniki tədbirlər davam etdirilir.